Alberdar'ın istasyonu. Buyurun bakın. Bu da gelen yoldu. İstasyona gelen yoldu. Ben bu çekilişi göndereceğim Aşık Mübariz'e. Aşık Mübariz kardeşime. Kəlbəcərli balası. Kardeş, bilirəm ki, istasyon sizin kəndinizdir. İstasyon kəndi. Ben de bu çekilişi elə sizə göndərirəm. Allah sizə can sağlığı versin. Başının dəstəsinlə sazda zatı gəlirsiniz bura. Burada yaxşı mahnılar ifa edirik Allahın köməkliyinlə. Öpürəm səni qardaş. Bax sizin kəndiniz buyur bax. Bax bu da isti su. Şərəfsizlər dağıdır isti suyu. Gözəl yerlərdir, gözəl mənzərələrdir. Mübariz qardaşım öpürəm səni. Göndərirəm bu çəkili.